اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين تبيب قلوبنا وشفي ذنوبنا أبو القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين باشليان ومهربان اللهم أديلا جمع جنون Əhləbeyt aşiqilərini təbrik edirəm və Allah təbərək və təala'dan yer üzünün sülh, əmniyyət və ilahi ədalətə tam şəkildə qərq olmasından ötürü İmam-ı zamanımızın zuhurunun tezləşməsini arzu edirəm. Keçən bəhsərimiz Qurani-Kərimin növbəti nazil olunmuş surəsi olan Mütəssifin, yəni tərəzidə yüngül çəkib satanlar mövzusundaydı. Və qeyd olundu ki, bu surə Allah Tebaruk ve Taala'nın beşeriyətə ilahi ədalətə riayət edib dünya və axirətdə hesab kitabın yalnız və yalnız Allah'ın əlində, qüdrətində olmasına etiqad bəsləyib fərdi və ictimai həyatda yalnız və yalnız Allah təbarək və təalanın qanun və qanunvericiliyinə eşqlə boyun əyib ona bəndəçilik və onun əmr və göstərişlərinin bütün sahalarda əsas tutmağa ən birivə dəvət edir. Əlbətt, bəşəriyyət Allah təbərək və təala'nın mərhəmət, nいまət süfrəsində qərar tutub və Allahın nいまətindən istifadə edib, onun qarşısında onun dərəcəhində nançorluqdan və günahdan başqa bir şey ələ gətirmir. Əksərləri iman gətirmirlər. Əksərləri şükr etmirlər. Əksərləri düşünmürlər. Qurani-Kərim başdan başa bu peyğəmləri verir ki, insanların əksəriyyəti Allah təbaraka və təalya lazım olan kimi bəndəçilik eləmir ağıllarından istifadə eləmir və ilahə şükrü yerinə yetirmir. İlahi nemətlərdən istifadə edib onun dərgahında nançorcasına günahla məşğul olur. Bu nöqtəyə nəzərdən Mütəffifin surəsi başqalarının haq hüququnun mənəvi və maddi sahədə qorumayı öz mənəfiilərin üstün tutub başqasına zülm edənlər Allah təbarək və təala tərəfindən bu surədə təhdid olunur. Onların cəzaları dünya və axirətdə bayan edir və onların halına vay olsun deyir və insanları belə bir təfəkkürdən ayrılıb ilahi adalətin ilahi qanunvericiliyin əsasında cəmiyyətlərin təşkil, tərtib və bərpa olunmasına əmr edir suranın son ayələrinə biz diqqət edəyin, tilavət edək, tərcüməsinə diqqət edək. Ondan sonra inşallah bəhsimizi bu surənin sonluğunda tamamlayıraq. 29-cu ayədən ta sonuncu 36-cı ayəyə qədər Allah təbərək və təala yenə də zalimlərin, fasiqlərin, zülmçürlərin ağibətinə işarə edir. Onların dünyada əməl və rəftarlarına işarə edir, imansızlıqlarına işarə edir. Və möminlərə qarşı onların rəftarlarının necə də şeytani və ağır günahla baş verdiyinə işarələr olunur və təbii ki, yenə də onların məkanlarının atəşi cəhənnəm olması bildirilir və sonda iman əhlinin Quran peyğəmbər əhl-əbeytəleyhissaləmunun Yəni sirat-ul müstaqimdə qərar olan, qərar tutan mübarizə və müqavimət meydanında Allahın eşqi ilə çalışan və dünyasını dəyişənlərin də ağbətinə, xoş ağbətinə işarə olunur. Auzu billahi minəş şeytanir rəcim. Bismillahir rahmanir rahim. إن الذين أجرموا كانوا من الذين آمنوا يضحكون. وإذا مروا بهم يتغامزون. وإذا انقلبوا إلى أهلهم انقلبوا فكيهين. وإذا رأوهم قالوا إن هؤلاء لضالون. وما أرسل عليهم حافظين فاليوم الذين آمنوا من الكفار يضحكون على العرائك ينظرون هل ثوب الكفار وما كانوا يفعلون 29-cu ayədən ta 36-cı ayənin tərcüməsində belə oxuyuruq. Həqiqətən günahçılar dünyada iman gətirənlərin halına gülürdülər. Onların yanından, yanlarından keçərkən məsxərə edərək qaşgözlə bir-birinə işarə edirdilər öz adamlarının yanına dönəndə isə onlara məsxərə etdiklərinə görə şad halda dönürdülər onları gördükdə şübəsiz bunlar azmışdır azmışlardır deyərdilər Halbuki onlar bu möminlər üzərində nəzarətçi göndərilməmişdilər ki, onların haq yana yönəlmələrinə və ya azğınlıqda olmalarına nəzarət etsinlər. Bu gün isə iman gətirənlər küfrəhlərinə gülərlər. Onlar o möminlər Cənnət taxtlarının üzərində əyləşərək cənnətdikləri və cəhənnəmdəkilərin halına tamaşa edərlər. Tamaşa edərlər ki, görəsən küfrəhlinə, zalimlərə, fasiqilərə etdikləri əməllərinə görə cəza verildimi? ya batil əqidələri və əməlləri vücudlarında təcəssüm olunmaqda cəzalandırıldı mı Sadəqallahul Əliyul Əzim qeyd olunduğu kimi suranın sonunda Allah təbarüç və təala dünyada zalimlərin və fasiqillərin günah əməllərinə işarə edir. Onlar bu dünyanı özlərindən ötürü əbədi sanırdılar. Bir miqdar qüdrət ələ gətirəndən sonra zülümlərinin içərisində və Əişi ishtətlərinin içərisində o qədər məst olmuşdular ki, Quran, peyğəmbər, Əhləbeytəleyissaləmun aşiqlərini görəndə onlara rişqən baxırdılar, onlara istehzə edirdilər və edirlər indi də. Və möminnəri möminnərlə, iman ehliylə rastlaşanda öz zülümçər dostları ilə zalım fasik kumarbaz şarabxortu sarinəm bir-birinə işarələdib möminləri məsxəriyə qoyurlar, qoyurdular. Onlar möminlərin etiqadını əslində məsxərə edirdilər ki, möminlər Qur'an, peyğəmbər, Əhləbeytə (s.ə.v.)-nin aşiqləri Allahdan qorxduqlarına görə Allahın eşqi qəlblərində möhkəm bərpa olduğuna görə Allahla hesab-kitab çəkirdilər və Allahın cəza günün, qiyamət günün nəzərə alırdılar. Hərəkətlərin, davranışların onun bəyəndiyi üzrə onun razılığı əsasında rəftarlar idilər və onların bu cür Allah dərgahında bu etiqadla yaşamaları bu fasiqilərin qabağında onlar üçün gülünc bir vəziyyət hesab olunurdu. Onlar gülürdülər möminlərə. Onları məsxərə edirdilər. Bu fasiklər də bir-birinin yanına gələndə möminləri məsxərə elədiklərinə görə isteza elədinə görə bir-birinə əl çalardılar, bir-birinə əl çalırlar. İndi də fə möminlər haqqında bu cür haqsızlıq, bu cür günah və bu cür şeytani hərəkətlərinə görə sevinirdilər, bir-birinə müsabiqəyə girirdilər öz aləmlərində öz şeytanı aləmlərində belə hesab edirdilər ki, bu insanların ağılı yaxşı işləmir. Bular yolların azıblar. Gələk bular da gəlidirlər. Buların şeytanı proqramlarının içərisində qərar tutaydılar. Bular kimi imansız ol edilər, bular kimi Allahın əmrlərinə arxa çeviridilər və sonda da ki Onların ağlını belə gəlməyən o atəşli cəhənnəm və o əzab və o əbədi cəzada bunlarla bir yerdə olaydılar. Allah təbarək və təala bu ayələrdə belə təfəkkürlü zalımlara, fasiqələrə, zalımlara, zülmkarlara işarə edir. Amma bütün bu şeytanı təfəkkürlərinin əksini olaraq dünya ötücüdür, dünya heç yəsas qalmır. Bu faktı və bir gün gəlir ki, artıq möminlər və bu fasiqlər dünyaların dəyişiblər. Görün nə qədər insanlar hər gün, hər ay, hər il, hər əsr, hər onillikdə, hər əllillikdə, bilə xəra bir insanın ömrü bu günki zamanədə artıq 60 il 70 ildən çox çox da uzağa getmir. Bu minvalla dəyişirlər və göz yumulan andan etibarən artıq vəziyyət dəyişir, əksinə dəyişir. Allah təbərək və təala buyurur ki, elə ki o mübarizlər, o müqavimətçilər, o iman əhli, o eşq əhli ki, Allah'a eşq bağlamışdı, bütün çətinliklərə dözürdü və bir yolda zindanlara dözürdü bu yolda mübarizədə, müqavimətdə muhacir idi, el obanı atıb dinin uğrunda, Quran uğrunda, Əhləbeyt məktəbinin bərpa olunması, Allahın razılığı uğrunda bu çətinliklərə dözmüşdülər. Hər halda dünyada öz işini gördü, ömür sona yetdi, nəticə nədan etibar oldu. Nəticə Artıq əsl həqiqi gülənlər möminlər oldular. Əslində fasiklər, zalimlər, zülmçürlər idi ki, Quranın, peyğəmbərin, Əhləbeytəleyhissalamın tarix boyu məktəbinin müqabilində dayanıblar və onların öz nökərləri ilə və o saray nökərləri ilə bir yerdə atəş cəhənnəmə varid olurlar və möminlər onlara baxıb artıq həqiqətən şadlanırlar. Gülürlər ki, bunlar vaxt var idi, bizi didərgin salmışdılar. Vaxt var idi bunlar dünyanın müvəqqəti o şeytanı qudratə çatandan sonra bunlar zülm eləyirdilər, bunlar haqsızlıq eləyirdilər, bizi məsxəriyə qoyurdular. İndi artıq vəziyyət dəyişib. Bunlar bizə deyirdilər ki, siz yolunuzu azmısınız. Halbuki özləri şeytanla qardaş olmuşdular və şeytanın proqramları əsasında zülm eləydilər və möminlərin, iman ehlinin haqqın tapdalırdılar və onları məsxəriyə qoyurdular. Səndəm özləri ağır günah sahibləri imiş və sonları da artıq Ateş cəhənnəmdə olan halda möminlər onlara baxıb onların həqiqi içzün görürdülər, görürlər və görəcəklər və bununla da Allah təbərək və təala yenə də fasiqlərə xəbərdarlıq edir ki, siz nə qədər zülm eləsiz, nə qədər insanların daş tərəzidə mənəvi və maddi nöqteyi nəzərdən Haqqın payımlı ilə söz, sonda yenə Allah dərgahında ömrünüzü sona vurasınız və cəza uzu həmin gündən etibarən ta əbədi gündə əbədi qiyamət səhrasında daimən atəşin içində qərar tutasınız. Əlbəttə möminlər də bir an da olsun Allah təbərək və təala'dan ümidlərini üzməli deyil. Allahın mutlak qudreti sahəsində Allahın verdiyi vədlər, Allahın verdiyi nüsrət vədəsi, kömək vədəsi hər bir cəmiyyətdə, hər bir o cəmiyyətin təbəqəsində ruhsərhuyi ya da bərpa olunmalıdır. Onlar bilməlidilər ki, Allah Tebarək və Teala daiman öz sevimli bəndələrinə və müəminlərə ki, Allaha pənahət edib, onların köməyində olub, onlara kömək eləyəcək, qətidir bu. Və bu yolda, bu mövzuda Allah təbariş və təala'nın qanun və hüquqların, qanunvericiliyin, göstərişlərin, əmrlərin əsas tutub bu yolda cəmiyyətlər bərpa edilməliç və bu cəmiyyətin rəhbərlərinin yalnız və yalnız Allahın sevdiyi bəndələrdən, iman əhlindən və salih bəndələrdən seçilməsi səbəb olur ki, Allah təbarak və teala o cəmiyyətə daha çox köməklik eləsin. Qafir surəsi 51-ci ayəsində biz Bu barədə oxuyuruq, buyurur ki: Auzubillahi minash-şeytanir-racim. İnna lennasurul-sulana allazina amanu fil-hayatid-dunya ve yevme yaqumul-ashhad. Həqiqətən, həqiqətən, həqiqətən biz köməyə yürüc öz göndərdiyimiz peyğəmbər və imamlara, elçilərimizə və onların ətrafında iiman gətirən möminlərə həm də dünya və həm o gün ki artıq şahidlər şahadat verəcəklər kim hansı yolun sahibi idi kim kimə qulluq edirdi kim kimin nökərçiliyində idi kim mübarizədə müqavimətdə kimi tərifləyirdi kimin ətrafındaydı onlar hamısı İlah şahiddir əsasında qiyamət günü göz yuman kimi ümumiyyətlə insanın hesabçılığı başlayır. Allah buyurur ki həm dünyada və həm də dünya alamından sonraçı axirət alamının bütün sahələrində biz iman gətirib bu iman üzərində möhkəm dayanıb mübarizə, müqavimət və Zülmün müqabilində ilahi adalet poyrağını qaldıranlara həmişə kömək eləmişik və eləyəcük. Başqa bir ayədə Həd surəsi 37-də Allah təbərək və təala buyurur ki, "İnnalllaha yudafiru anallzini amən." Allah təbərək və təala iman gətirib onun eşqində qədəm atan, sabit qədəm olan və onun eşqiylə rəftar və aməllərin tənzimləyən müəminləri müdafiə eləyir. Eləyir və eliyəcək. Bütün bunlar dəlalət edir ki, Allah təbarak və təala yer üzünün mirasın, sərvətin və rəhbərliyin əvvəldən elə sona qədər onun salih bəndələrinin ixtiyarında olunmasına təkcidir və qanun ilahi budur. Çünki Quran-Kərimdə biz oxuyuruq: "İnnal-ərza yarisuha ibadiyes-salihun." Yer üzü Allahın salih bəndələrinin ixtiyarında olub və olmalıdır. Allah təbariq və teala yer üzün salih bəndələrdən ötürü xalqı deyib. Ona iman gətirib, onun nemətlərinin qadrını bilənləri ona Haqiqi boyunə haqqiqi bəndəsi olanlar yer üzündə Allahın əsl bəndələridir. O birliklər hamısı günahkar və nançor bəndələrdilər ki, onlar istən-istəməz atəş-i Cəhənnəmin içərisində odunacaqdılar. Həm bu dünyada, həm qiyamətdə. Onlar üçün bu dünyanın sərvətinə məsəl olub Allahın kitabını, Allahın Kur'an'ını, Allahın peygamberin, Allahın gönderdiği imamları yaddan çıxarıblar. Və onların məktəbinin müqabilində qərar tutublar və zalımlarla bir yerdədilər. Allah elə bu dünyada onları cəhənnəm atəşində qərar verir əgər onların xəbəri yoxdu ki, onlar cəhənnəm atəşindədildilər. Ona görə də Allah təbərək və təala möminləri, müxlisləri, iman əhlin, mübarizə əhlin, müqavimət əhlin bu cür zalimlərdən kənarda durmağı və onların müqabilində dayanıb onların zülmünün müqabilində mübarizə aparmağa dəvət edir və onların atəşindən qorunmağı əmr edir möminlərə, mübarizlərə, hüsənçilərə. Necm surəsinin 30-cu ayəsində buyurur ki: "Fəəriz an man tavalla ən zikrina və lem yurid illə həyatət-dünya." Ya Rasulullah, sən və sənin yolunu gedən Quran, peyğəmbər, Əhləbeytəleyissaləmunun aşiqləri bu kəssər ki, artıq bizim qoyduğumuz əmr, göstəriş, qanun, hüquq və qanunvericilikdən, yəni Allahı xatırlamaqdan, Allahın əmrlərindən üz döndəriblər və şeytan, şeytan sifət və şeytani qüvvələrin qüdrətlərinin altında qərar tutub, onların əmri ilə hərəkət eləyirlər və dünya həyatından başqa heç bir həyat onların maraqlandırmır. Onların şəxsi mənəfiətləri, şəxsi, yəni yığdıqları haram yolla yığdıqları mal, dövlət, xalqın malın qəsbı malından başqa bir şey maraqlandırmır. Bu, ya Resulullah, ey möminlər, ey Əhləbeyt aşiqləri, bu cür zalimlərdən kənarda qərar tutun rəsilinlərdən nəbbədə onların atəşi sizi yandırar onlar atəşin içində qara tutublar vəlikə məbləğəh məbləğəh minəl ilm onların elmi yoxdur onlar cahildi onlar nadandı onlar zalımdı onların fəqət bu dünyanın sərvətləri haqqında elimləri var ki ciblərini nəcür doldursunlar Nəcür haram yığsınlar? Nəcür bu dünyanın müvəqqəti həyatından özləri üçün istifadə edib əbədiyəti yaddan çıxarsınlar? Onların əbədiyyətə, təzə bir yaradılışa, ilahi qüdrətə elimləri yoxdur. Ona görə də bucür zülmünlə, zülmçarlığınla, fitnə və fəsadla həyatlarını keçirdilər. Və möminlər geray bunu başa düşələr istər fərdi həyatlarında, istər ictimai həyatlarında gələlər Allahın qoyduğu hüquq və qanunlar və ədalət əsasında cəmiyyətlərin təşkil eləyərlər. Bir-birilərinə əlaqələrin, bir-birilərinə al-verirlərin, ticarətlərin yalnız və yalnız ilahi ədalət üzərində təşkil eləyərlər. Və insanların kamala gətməsi, inkişaf etməsi o mühitin yaradılmasında yaxından iştirak eləsinlər, mübarizə aparsınlar, müqavimət göstərsinlər ta ilahi hüquq və qanun cəmiyyətdə tətbiq oluna bilsin. Nəyin ki gəlsinlər zalımların sarayında olara nəkörçülüklə məşğul olsunlar. İlahi hüquq və qanunlar əgər Quran-ı Kərim olduğu kimi bəyan olunsa, cəmiyyətə çatdırılsa başdan-başa ilahi qanunların ictimai, hüquq və əxlaqi məsələlərinin ictimai rabitənin tənzim olunması insanların başdan-başa cəmiyyətdə özlərini necə aparmalarına işarə olunur. İnsan hər an istəsə də, istəməsə də ictimai əlaqələri birbiri ilə cəmiyyətdə qurmalıdır, əgər zalımların göstərdiyi şeytanı proqramlarla hərəkət olunsa, istər istəməz insan şeytanın proqramlarında qərar verəcək. Və bütün sahələrdə hesab-kitab, daş tərəzi, mənəvi, maddi nöqteyi nəzərdən insanlar günah içərisində suqut olacaq. Yəni günah batalgasının içərisində fitnə-fəsadla həyatlarını keçirəcəklər. Halbuki ilahi qanunlar, ilahi amr və göstərişlər insanın rəftar və etiqadının möhkəmlənməsi və günaha tərəf, fitnəyə tərəf, cinayətə tərəf gedişin qarşısını almaqlıqla zülm və zülmkarlığın kökünü kəsir. İlahi hüquq və qanunlar cəmiyyətdə istər istəməz cəmiyyətin cəmiyyətdə sədaqət, əf, obur, həya, ehtiram, sülh əmniyat bunların hamısı yalnız və yalnız ilahi eşk mə məhəbbət əsasında qorunur və hər bir kəs qonşular, qonumlar, bazarda, düzərdə, ticarətdə, iqtisadiyyatda, elmdə bunların hamısı gəlir insan cəmiyyətinin, insan toplumunun hər hansı bir ölkənin artıq sonda camala və sadədə yetməsinə səbəb olur. Və əllə bu proqramlar ki, bu günləri zalımlar müsəlman cəmiyyətində icra edirlər. Getdikcə bu cəmiyyətin fitnədə, fəsaddə, günah batalqasında necə batmasını hamımız gözümüzün önündə müşahidə edirik. Mütəffifin surəsində Allah təbari cə və təala zalımların bu nöqtəyə nəzərdən ictimai ədalətsizliyinə işarə edir. Onların talehlərinin necə də ağır olması hansı bir cəhənnəm atəşinin içərisində qərar tutmalarına işarə edir və cəmiyyəti, toplumu, fərdi və ictimai həyatda onların zülmünün müqabilində mübarizə aparıb rəftar və hərəkətlərin hüquq və qanunlarının ancaq ilahi qanun əsasında, ilahi ədalət əsasında, maddi və mənəvi nöqteyi-nəzərdən yalnız və yalnız adaləti, ilahi adaləti əsl gərər verir. O cümlədən də nümunəçi müticarəti, alış-verişi, təhlim-tərbiyəni bütün fəaliyyətlərçi var istər fərdi cəhətdən, ictimai cəhətdən, siyasi cəhətdən bütün hüquq və qanunların hamısı yalnız və yalnız Allaha eşq, məhəbbət və bu yolda olan islahat təhlim, tərbiyə. Bunlar hamısı bu surənin məğzinin təşkil edir və Allah təbərək və təala da buna əmr edir. Və xülasə olaraq biz bəsimizin sonunda yenə də surədən ələ gələn o mühüm ilahi əmr və peyğamlara xülasə olaraq diqqət edirəcük Allah təbərək və təala bu surədə insana əmr edir ki, Səntə imən Allah dərcahında Allahın nəzarətindəsən və bir fərd kimi cəmiyyətin içərisində gedən bütün əlaqələrdə, ictimai əlaqələrdə məsuliyyətin var. Cavab verəcənsən niyə görə mən bu işi gördüm, mən bu sözü dedim. Ona görə də ictimai əlaqələrin, daş tərəzün, ticarətün, ilmun, işün Fəaliyyətün hamısı ilahi hüquq çərçivəsində olmalıdır, ilahi göstərişlər çərçivəsində olmalıdır və sonu da sağlam və tərbiyəvi bir cəhətdən insan özün islah etməlidir. İkinci məsələ sədaqət və insanlara hiylə gəlməliyi, yalan danışmaqlıqdan çəkinmək bu böyük qanun kimi ilahi qanun kimi ictimai rəftərlərdə Allah təbərək və təala əmr edir ki, heç vaxt hileylə, belə deyək, fırlaqla, yalanla, palanla başqasını aldadıb onun daş tərəzidə ona yüngül çəkvir, özvə ağır çəkvir, tərəzilərin altına hansısa bir hiləni qur, insanların haqqın, hüququnun Hələ xırda bir bazar səviyyəsində, onda qalmış lap yüksək səviyyədə cəmaatın beytul malın, onun neftin, qazın bütün o ilahi sərvətlər ki, Allah təbarak və təala hər bir cəmiyyətdə o insanlara bəxş edib, onların hamısı ilahi hüquq və qanunlar əsasında, ilahi ədalət əsasında qorunub öz haqqına çatdırılmalıdır. Zamin budur, zəmanət budur, sığorta budur haqqımızın ədalətin bərpa olunmasında. Və illa zalımların qoyduğu hüquq və qanunlar dünya qanunlarında o dəzəy kimi insanlara göstərdikləri, o demokratiya əslində insanların hər tərəfli hüquq və haqqlarının pozulması və payma hal olması və mənəvi nöqteyi nəzərdən onların günah batalığasında kərq olmasına aparıb çıxardır. İlahi ictimai hüquq və qanunları Quran-ı Kərimdə araşdırıb ələ gətirməliyi çox mühümdür. Hər bir iman əhli bu ilahi göstərişlərə Quran-ı Kərimdə məktəb-u Quran, məktəb-u Əhli Beytdə, məktəb-u Aşurada diqqət etməli ki, insan əgər istəyir ki, cəmiyyətdə mömin və Allahı bəyan edən, Allahı iman gətirən istəyirsə ki onun kəraməti, onun əmniyyəti, onun həyatının dünya və axirət həyatı səadət və xoşbəxtliklə olsun görək ilahi hüquq və qanunların icra və tətbiq olunması yolunda gecə gündüz mübarizə və müqavimət aparsın ki İmam-ı Zamanın zohuru da həmin nəticə ilə nəticələnəcək ki əgər hər bir fərd, əgər hər bir cəmiyyətdə olan İman ehli mübarizədə, müqavimətdə və insan kəramətinin qorunmasında onun şəxsiyyətinin ilahi bir şəxsiyyət olmasına çalışırsa, nəticədə İmam zamanı zuhuru təhərrük tapacaq. İnsan öz rəftarlarının ilahi əxlaq, ilahi hüquq və ilahi Fəzilətlər əsasında tərtib eləməliyi gərək Quran-Kərimdən və Məktəb Əhləbeytə (ə.s.)-dan öyrənə və bu məuarifi öz ruhuna polad möhkəm hərflərlə yazın. Haqqun nas, məxusən hüququn nas insanların haqqının payıma olmaması haqqında məxsus gərək Müəmmîn Əhləbeyt Aşgə məktəbü Quran Aşura məktəbin gedən insanlar görək diqqət eləyəcək İmam Hüseyn əleyhissəlamın o feryadı heyhot minə zillə bu deməy idi ki elə mən imkan vermərəm və qəbul eləmələm ki bu cəmiyyətdə kiminsə haqqı pozula zəlil zərgərdanlıq və nadanlıq cahillik O cəmiyyətdə baş verir ki, o cəmiyyətdə bir gəlib bir nəfər zülmünlə, zülmçarlığınla, diktatorluğunla məşğul ola və möminlər də ağzına su alıb o zülmün müqabilində bir kəlmə də olsun danışmırlar. Bu oldu İmam Hüseyn əleyhissəlamın Kərbəla səhrasında dediyi şourun əksi ki, buyurur heyhat minnə zillə zillət zəlil olmaqlıq zalımın müqabilində ağzına su alıb susmaqlıq bizdən uzaqdır. Yəni bütün buların əksi o insanlardan ötürü artıq tapar ki, zülmün, zülmkarlığın, fitnənin, fəsadin müqabilində mübarizə aparmasın. Yəni Kərbəla şouarının əksin gəlsin, əməl eləsin. Bütün buların hamısının Quran-ı Kərimdə Allah təbərək və təala bəyan eləyir ki, əgər iman möhkəm olsa Yəni insan əgər sorgu-suala Allahın qiyamət gününə, hesab kitab gününə möhkəm iman gətirə bilsə, təbii ki bu imanın özü insanı aparacaq istər istəməz müqavimət və mübarizə zəncirəsinə və orada insanın başından nə gələcəksə artıq ondan ötrü bir nicat belə deyək dəftər açılır ondan ötürü bir daha ən uca bir məqam ki şəhadət məqamıdır insan bu məqamda Allah'a daha da yaxın olacaq Allahın o təyin elədiyi əsl xoşbəxtlik və şəhadət səadətinə onda çatacaq ki İmam Əmilul Möminəli ibn Əbi Talibəleyhissalam ki Məvludü Kəbir idi dünyadan gedəndə öz xoşbəxtliyinin öz səadətin namaz üstündə başına dəyən qılınc zərbəsində gördü. Fussdu bi rəbbil cəbə. Cəbənin Allahını and olsun ki mən artıq öz arzuma çatdım. Yəni bu mübarizə apardım, müqavimət göstərdim. Əlimdən hər nə gəlirdisə Allahın dininin, onun qoyduğu qanun, Quranın, peyğəmbərin, əhləbeytin məktəbinin bərpa olunmasına mən çalışdım. Səmen və öz vəzifəmi yerinə yetirdim. Gəldi zalımların biri, zülmkarların, dünyanın ən bədbəxtinin biri gəldi bir şeytanı rəftar elədi. Artıq mən öz məqsədimə çatdım. Yəni bu yolda şahadətə getdim. Və ən gözəl ölüm, ən gözəl sonluq, ən gözəl, ən ali bir məqam budur ki, insan yorğan döşəydə yox ilahi eşqin ilahi hüquq və ədalətin bərpa olunması uğrunda bu yolda ömürçə əldən gedəcək elə getdi getdi. Məsələn qərar verir ki imamlar da qərar verir ki dünyanı tutub gedirlər. Onlar öz vəzifələrin yerinə yetirirlər və bizi də bu yolda möhkəm və qorxmadan yalnız Allahdan qorxub yalnız onun eşqində Uğur üzədə müqavimətdə cəmiyyətləri, insanları ədalətə və hüquq qorunmasına tərəf dəvət eləməklikdə ömrümüzü əlimizdən verək. Və bu da istər istəməz başqalarının haqqın riayət eləməlidici. Onlarla əlaqədə və Bu yolda ilahi hüquq və qanunların əsl qərar verilməsi, Allahın razılığının qərar verilməsi əslində bir sirat-ı müstəqimdir ki, biz səbrdən axşama qədər ibadət və itaatlərimizi Allah təbarlığından bunu istəyirik. İlahi bizi düzgün yolda qərar verir. Və hər bir mömin sonda əgər istəsə ki, Allah dərgahında ən ali məqamda, ona yaxın qəst-i qurbət ki, eləyirik hər gündə ibadətdə, amallarda ən yaxın məqamda qərar tutsun və Allahın məxsus rəhmətinə, mərhəmmətinə aid şamil olsun. Əsl məqam odur ki, insan mənəvi və maddi nöqteyi nəzərdən daimən çalışsın ki, mübarizə meydanında olsun, müqavimət meydanında olsun və bir ləhsə də olsun Allahın eşqin, Allahın nəzərin, Allahın onu görüb onun bütün əməllərin ləhsə beləhsə qeyd ediləttirməyin və sonda cəzada ona verdiyi mükafatların, onun razılığının yadından çıxarmasın. Bu da insanı Allah'a yaxınlaştıran, Allahı an verən, izzət və cəlalı xatırına bizləri onun bizdən ötürü, bəşəriyyətdən ötürü yolladığı hüquq və qanun, təəlim və tərbiyələrin həm özümüzdə, fərdi həyatımızda, həm cəmiyyətimizdə, elimizdə, obamızda salih rəhbərlər əsasında, salih rəhbərlərin və başda da imam zamanının zuhurunun təhzil olunması əsasında əməl etməliyəyik riyayət el-maliyyə həm özümüzün həm başqalarının hüququn qorunmaqlığına inşallah bizi müvəffəq eləsin və bu da səbəb olsun ki inşallah Allah bizi öz yanında ali məqamlı salih bəndələrindən qərar versin və bizi bir ləhsə də olsun Quran peyğəmbər sallallahu alayhi və alihi və səlləm və əhləbeyt məktəbindən Cərbəla çorvanından ayrı qərar verməsin. Və assalamu alaykum və rahmetullah və bərəkətu. Bununla da biz Mütəffifin surəsin və onun şərhin başa çatdırılğı inşallah gələcək bəhsərimizdə növbəti surələrdən bəhsəsəcəyik. Assalamu alaykum və rahmetullah və bərəkə